Sağ olun. Böyle bir sual paylaşmıştık. Anar'ın Keçen Yıl Son Gecesi eserindeki eynekli kişi obrazına ait cetvelden uygunsuzluğu seçin. Evvelce cevabınızı müayenleştirin, daha sonra keçe izah alın. Deməli, A variantında deyir ki, özünün çox zəkalı olduğunu düşünür. Belə bir fikir var idi mənə əsərdə, var idi. O deyir ki, məndə olan kəllə heç kimdə yox idi. Yəni, özünün zəkalı olduğunu düşünür. Qalanda yazılır ki, doğrudur. Yəni, özünün zəkalı olduğunu düşünməsi doğrudursa, bu variantda uyğunsuzluq yoxdur. Bu doğrudur. Gənc nəsəl münasibətdə tam haqlıdır. Tam haqlı həm ümumi olaraq deyə bilər ki, tam haqlı ola bilməz bu cür nisbi məsələlərdə. Həm də ki, orada o deyir ki, bayaq gördüm telefon butkasında 3-4 cavab olan, gedib dərs oxumaqdansa küçələrdə gəzirlər. Bəlkə də onun da haqlı cəhətləri var, amma bəlkə yenil gecəsi onların əylənməyə də haqqı var mı? Bu müzakirə edilə bilər. Yəni, tam haqlıydı, bunu deyə bilmərik. Fikir yanlışdır. Yanlış fikrin davamında yanlış bir yazılıq, burada da bunu gözlənilmişdir. Sonra, televizor, telefon kimi texnoloji yenilikləri fərəhlə qarşılayır. Burada televizor, telefonla bağlı nə var idi? Həmin də hal edir ki, televizor, bacı, televizor ondan bərk yapmış. Amma telefonla bağlı, düzdür, əsərdə belə geniş açıqlama yoxdur. Amma deyir ki, əgər onlar sənə zəng edəsələr, mən adımı dəyişib, paştalyon bəşir yox, telefon bəşir qoyaram. Buradan biz hansı nəticəyə gələ bilərik? Axı belə o mübahisə edəndə, nə bilim, mərc gələndə insan mənfi bir şey özünə deyir ki, hətta mən bunu eləyərəm. Telefon normalda pis bir şey deyil də. Amma bu adam paştalyon idi və telefonun paştalyon üçün mənfi bir assosiasiyasını görürük burada ki, yəni telefon çıxdı, bizim bu gözəl işimiz, gözəl bu o hisslər getdi də daha. Hayf deyildi o məktubunu aparıb, nəyəsə xəbər çatdırmaq filan. Yəni telefona sanki bir aqressiyasını görürük bunun ki, mən hətta özümü telefon məşğul adlandıraram. Yəni telefonu fərəhlə qarşılayıb deyə bir şey görmürük burada. Fikir yanlışdır, amma qabağında yazılır ki, doğrudur. Uyğunsuzluq elə buradadır. Telegram verdiyi insanların əhval-i ruhiyyəsini, sevincini, kədərini onlarla birlikdə yaşayır. Xeyr, əksinə Həmidə xala biraz onu söhbətə çəkmək istəyəndə deyir ki, bunların mənə heç bir dəxli yoxdur. Həm də peşəsindən irəli gələn bir soyuqqanlıqdır bəlkə ki, o qədər adına Telegram məktub verib ki, artıq onun üçün adiləşik olaraq bu hisslərdir. Fikir yanlışdır, qabağında da yazılır ki, yanlışdır. Həmidə xalanın övladlarının evdə olmadığını biləndə təəssüflə gülümsünür. Təəssüflə yox, məmnun-məmnun gülümsünür. Niyə? Çünki o birinci deyirdi ki, bütün övladlar naxələfdir. Həmidə xalan deyir ki, yox, sən hamıya aid eləmə də. Naxələf olmayan övladlar da var. Sonra məlum olandı ki, Həmidə xalanın da öz övladları var. Yeni bir gecəsi heç kimi yoxdur. Onda məmnun-məmnun gülümsünür ki, bayaqdan danışırsan ki, övladlar heç vaxt naxələf olmaz, hamısı filan. Hani bəs sənin övladların? Yəni, gördüm, mən düz deyirəm. Ona görə məmnun-məmnun gülümsünür. Burada təəssüflə sözünü görə fikir yanlışdır. Qabağında da yazılıb ki, yanlışdır. Burada da uyğunluq var. Düzgün cavab nə oldu? C var, yəni C-yə uyğunluq qoymuşuq. Əslində, uyğunsuzluq qoymalı idik. Düzgün cavab C.